Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Böyük Qayıdış, Reinteqrasiya və İcma əsaslı inkişaf mövzusunda konferans keçirib. Konferans doğma yurtlarına qayıdacaq məcburi köçkünlərin gəlir gətirən fəaliyyətlərə təşviq və cəlb edilməsi vasitəsilə dayanıqlı icmaların yaradılması üzrə təşəbbüslərin dəstəklənməsi layihəsinin ilkin mərhələsinin yekunlarına həsr olunub. Bildirilib ki, işğaldan azad olunan ərazilərə Böyük Qayıdış, dayanıqlı məskunlaşma və iqtisadi fəaliyyətə reinteqrasiya Azərbaycanın 2030-cu ilə kimi icra edilməli olan sosial-iqtisadi inkişafının 5 milli prioritetindən biridir. Həmçinin qeyd olunub ki, artıq 3000-dən çox məcburi köçkün daimi məskunlaşma üçün geri qayıdıb və onların mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə yanaşı, məşğulluğunun təmin edilməsi də diqqət mərkəzindədir. Sonda konferans iştirakçıları məcburi köçkünlərə gəlir gətirən fəaliyyətlə məşğul olmaq üçün təqdim edilən avadanlıqlardan tanış olublar.